Bərdədə traktor minik avtomobili ilə toqquşdu, xəsarət alanlar var. Hadisə rayonun Samux kəndində qeyd alınıb. Belə ki, minik avtomobili hərəkətdə olarkən qarşısında olan traktorun qoşqusuna çırpılıb. Qəza zamanı minik avtomobilinin sərnişinləri 34 yaşlı Dövlət Novidat oğlu Fərzəliyev və 27 yaşlı Sədaqət Mahir qızı Musayeva müxtəlif dərəcəli bədən xəsarətləri ilə rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Faktla bağlı araşdırma aparılır.